Bunların her birini salamlayıram buradan. Aynur, nə tərsən bala? Yaxşısan? Heç yaxşı adama yox, yaxşı yox. Dil çaşardısın deyər. Yaxşı, nəsə yaxşıya oxşamırsan nəsə. Oxşuyursan ev Vüsalına yaman. Bir-birinizə yaman oxşuyursunuz. Hə? Mikrofona de görüm, mikrofona de görüm. Ərnən arvadın torpağı bir yerdən götürür. Hansı bu Ərnən? Bəli, yoldaşım. Sən neçə dəfə ailəli oldunuz? Mən iki dəfə ailəli oldum, zarmadım. İkisində də alınmadım. Bu üçüncü ailəm. Bu üçüncü yoldaşımdır, bəli. Aha. Alınmadı mən də. İkisi də, yəni... Xanımların da... hamısının ağzı əyildi. Oy, man, oy, man. Nə oldu sizə, nə oldu? Sən Allah, nə oldu sizə? Hə? Bu nə idi böyle? Nə olar ki, insandır da üçüncü dəfə ailə qurub, hə? Bəxti gətirməyəndə gətirmir, dana nə olar ki, insandır da, hə? Nədir? Biri gətirməyəndə ikincisi də gətirmir. Burada kim etiraz eləyirdi o? Üçüncüsü gətiribdi, şükür Allaha, mən yoldaşımla narahatçılığım yoxdur mənim. Üçüncüsü gətiribdi. Üçüncüsü gətirib, yoldaşımla mən narahatçılığım yoxdur. Sənə kim nə deyir ki, narahatçılığın yoxdur, lap yaxşı. Mən də sevinirəm ki, sənin yoldaşından... Nə idi o, sən götürdün mikrofonu? Bəxti gətirməyəndə gətirmir də insan, nə olar ki? Bir dəfə, iki dəfə, üç dəfə. Və sən indi yoldaşın niyə gedib ikinci, üçün dəfə ailə quranda? Sən ona deyirsən ki, bu mənə ailəsini atıb gedib. Bəlkə o da hesab eləyir ki, onun bəxti gətirməyibdir. Zahir müəllimdir, o sözlə bağlı açdınız, mən də deyim. Olar? Yox, onu deyəsən hələ. Nətər olur, o gedib evlənəndə, bu olur. Yox, getsin ev, qıraqda nə eləyir eləsin, amma uşağından problemi həll eləsin. O nə demək ki, qıraqda nə eləyir eləsin? Onsa o insan özünə, yəni ki, yığılası deyil də, Zahir müəllim. Yaxşı, indi ona nətər olur, özünə yığılmamaq deyirlər. Ona nətər olur, deyirlər ki, kişi getdi, yanlış addım attı deyirlər. Amma qadında da bəxti gətirməyəndə 2 dolar, 3 dolar, nə bilim, neçə dolar deyirlər. Heç kəs həyatına Bak, belə cavab verməlisən, ey adama. Ver mikrofon aşağı. Ver. Ver bura, buradan da deyəsən danışanlar var. Aynur, birinci və ikinci də sənin qismətin alınmadı da deyirsən. Bəli, zərmən. Hə? Alınmadı. Niyə alınmadı Aynur? Nə oldu alınmadı? Nə baş verdi alınmadı? Alınmadı da, birincidə, yəni pis oldu da. Belə çən oldu. İkinci də narkoman oldu deyə ona görə bizimkilərə... Üçüncü nədir? Üçüncü yaxşıdır, şükür Allah. Üçüncü də narahatçılığım yoxdur. Sadəcə mənim narahatçılığım biraz bizimkilərlə bağlıdır. Bizimki yəni kimlərlə? Üçüncü ilə, bu yoldaşımla, şuamın atasıyla ailə qurduğuma görə bizimkilər, qohum, ərəbə, mama, papa, hamısı, qardaş, bacı... Allah Allah, nə deyirlər? Deyilə, yəni birinci gəlmədi, ikinci gəlmədi, üçüncüyə oturuyordum belə hələ. Mən də dedim ki, mən də cavanam, ailə qurmaq istəyirəm, mənim də evladım olsun. Sən neçə ilin ərzində üç dəfə ailə qurdun? Valla, nə bilim, birin beyləqana getdim, ondan haradasa bir il yaşadım, gördüm, yox bu mənlə... Neçə yaşın var idi onda? Onda mənim haradasa 20 olardı belə. 20. İkinci ailəmdən neçənci ildə ailə qurdun? İkinci ailəmdən də haradasa 23-mü, 24-mü belə... 3 ildən sonra ikinci ailə? Ondan sonra 7... 8 ildə paşda ailəliyəm bu yoldaşımdan. Ondan ikincidən neçə il ailəli oldun? İkincidən də haradasa 2 il ailəli oldum, zarı məlum. Ondan da alınmadı da. Yəni o da içən oldu, döyən oldu, işgəncə verdi, zürüm verdi mənə. İstəyərdim bir xanıma sual verin. Verin. Mümkünsə. Ver sualını. Bax, dinləyirəm bayaqdan sizi. 3 vakadan danışırıq da, 3 prosesdən danışırıq. Düzlü ailə münasibətlərlə. Vaka nə? Allah nə qurban olum. 3 vakadan elə bir xəstəlik zadı. 3-cü vakadan. Üç vakadan, ayəmin, ayəmin. Birinci deyirsiniz ki, bilmirəm, yadıma gəlmir, evliliyi dediyiniz müddətini bilmirəm. Bir sual vermək istəyirəm sizə. Hər üç evlilikdə qarşıqlı razılıq olub, yəni ailə həyatı qurmağınızla bağlı. Siz yəni qarşıqlı razılığa gəlmişsiniz? Birincidən bəli olubdur, amma yəni ikincidə olmayıb, qarşı tərəf razı olmayıb, mavadiyyənlərim də yəni onlar tərəf... İndi sən ananla, atanla şikayətçisən. Anamın. Yazıq anana varsın, yazıq ana. Can ana, vay ana. Nə qayrasın? Birincidə də dedi zar mənim, deyə bilmir xanım, deyib, alınmadı, amma alınmadığını səbəbini demədi. Birinci ilə rəsmi nikahın olub? Birinci ilə olmuşdu, ayrıldım mən. İkinci ilə rəsmi nikahın olub? Yox, olmayıb. Vüsalla rəsmi nikahın var? Yox, bununla torpaqla bağlı girmə. Biləm ki, zaksa girsəm, yəni bunun adına, şotuna düşəcəm, yəni familiyasına. Özür mənim heç nəyə əlim girməyəcək də, özümkilərlə bağlı. Ona görə, zaksa girəndən sonra ata familiyasından mən çıxıram axıcam.
Ha, nikaha girəndə sən öz familiyam, papa familiyasını daşıyıram hələ ki mən. Yəni yoldaşımın familiyasını. Ha, bu doğru bir şey deyil, sən bilirsən, sən düzgün təbliğat danışmırsan axı burada. Yəni sən adam nətər rəsmi nikaha girmirəm ki, sənin adında torpaq var, o sənin adından çıxacaq. O elə şey olmur axı. Zahir bəy, elə bir qanun vericilikdir, elə bir məsələ yoxdur. Elə bir şey yoxdur. O xanım ailəsinin, yaxınlarının vərəsəsidir. Və vərəsəlik hüququ tanınabilir. Sənin adına torpaq var. Nikahın nikaha daxil olmasına heç bir maniyə yoxdur bundan bağlı. Məhlə torpağım, sahə yox məhlə. Məh. Qardaş, iki qardaş, bir bacıyıq da, yəni hüququm var mənim o evlə bağlı. Məni evə qoymur da, anam. Xanım, siz bir-birinizlə birləşdiyinizə görə atalarınız sizdən imtina edirsiniz. Siz nikaha daxil olsanız sizin bu hüquqlarınız pozulmur. Sən neçə dəfə evli olmusan? Mən bir dəfə alalı. Bir dəfə ailəli olmuşam, boşanmışam, ikinci ailəmizdə. Uşaqların varmı birinci nikahdə? Onlar hanı be? Anasında. Aliment verirsən onlara? Xeyr, aliment kəsilməyib öz razılığından gəlir. Niyə kəsilmədi ki aliment? Kəsilmədi. Aliment kəsilmədi, kəsilmədi. Sən özün baxırsan? Bəli, baxıram. Bəli. Nə tər baxırsan? Belə işləyirəm, yəni əlimə demirəm, çəndə eyni də başı da pulu da belə. İndi qoşulub desək ki, yalan deyir. Problem yoxdur. Müsalın birinci arvadı, xahiş edirəm, qoşulsun efərə, görək bu düz deyil. Müsalın ayrılmamızı səbəbi nə idi? Birinci ailənin ayrılmamızı səbəbi nə idi? Kim olub? Hətta birinci yoldaşımızla. Səbəbi nə? Xeyr. Səbəbi nə idi adı? Xeyr. Nədə adı? Mən yoldaşım olub, o da ki onu görən boydan. Yox, Səbinə kim? Səbinəni sən dedin. Səbinə dedin. Bir səbəb. O səbəb deyir, o səbəb deyir. Deyirəm, səbəb nə olub? Səbəb nə olub? Bağışlayın. Səbəb o olub ki, anasınla belə daha yola getmədik. Söz-söhbət oldu, qaynım nazarından dalaşdı. Ay, ay, nəyə gülürsən, qadın? Buna gör. Başqa bir səbəb olmuyor. Ortaq qərar verdiniz ki, ayrılarsınız, münasibətlərinizi kəsirsiniz, düzdürmü? Sənin indi etirazın yani, ana qədər. Belə bir, deyim ki, yəni qız özü, öz razılığından getdi də, yəni başqa bir səbəb olmuyor. Yəni valideynlərin tərəfini tutuş saatı demək istəyirsiniz? Bəli. Allah, sənsin. Bir kəlmə onun üstündə olur. Sənin atan niyə evdən çıxardıqdı? Yəni belə də ki, şükür Allaha. Atan səni niyə evdən çıxardı? Ay, misal, atan səni evdən niyə çıxardı? Düzdür, qabaq bir balaca səhvim olubdur. Nə? Səhvim dava dalaşdı belə. Nə davası? Toçlarla belə qoşulmuşam elə avara uşaqlara belə. Yox, sən evlənəndən sonra sən. Ay, nəyə gülürsən sən? Ya Allah səni köməyib. Valla sən pis olmursan axı, gülürsən elə bir. Ha? Buyur. Birinci ailə quranda ata-ananın razılığı ilə ailə qurasan. Ata-ana xeyir dua verməyən ailənin ağrı yoxdur. İkinci dəfə ailə qurdun, gördün burada da problem var. Üçüncü dəfə niyə ailə qurdun? Bax, bu da ağrı nəticəsi budur, incimiyim məndən. Nəticə bax budur. İnsan buradan ata-ananın sözün vardı deyirdi, nəsə demək istəyirsən? Deyir sözünü, nəyə demək istəyirsən, deyir günü. Heç nə, atan-ananana nə deyim ki, mənim belə dar günümdə maliyyəsi var. Harada yaşayır atan-ananan? Kimin qızsan? Ayın 20-si deyirdilər ki, bilet alıbdır. Mən o günəm zəng elədim. Nə bileti? Ayın 14-ü mamam deyir ki, amaliyyətdəyəm, aeroportda çıxıb gedirəm. Maman Almaniyada yaşayır? Almaniya yox, aeroportda zəng elədim, dedi aeroportdayıq. Samariyyətə bir öcə bilet almışı, çıxıb gedirəm Moskvaya. Anan Moskvada yaşayır? Bəli, atamla Moskvada yaşayır. Nə gözəl? Onu da ayın 20-sinə demişdir. Valla necə yaşamırsan ananla, dədənlə ananla? Mənin yanlarına qoymurlar. Niyə qoymurlar sənin yanlarına? Yoldaşımla ailə qurduğuma görə. Sən belə sevirsən bu sualı? Bəli. Mənim sualdan narazılığım yoxdur ki. Nə dedilər ki? Dedilər ona niyə getmirsən? Nəmin dedilər Mingəçevir Ağcabədə hərə. Biz onlar Mingəçevirlə Ağcabədin arasında 2 saatlik yol var. Aynur xanım, bir bölgəyə görə, bir bölgə məsələsinə görə. Bəli, müəllim. Bir bölgəyə görə bizimkilər mən ona görə mən. Sənin atangil varlıdılar. Özlərinə görə imkanları var Zar müəllim. Mən demirəm ki, milyonçudurlar. Yox, özlərinə görə imkanları var. Özlərinə görə imkan Moskvada nəyi var, nəyi yox, nə qərar orada? Heç nə, işləyirlər də, yəni şu başında işləyir qardaşlarım, biri taksa bax. İki qardaş mı? İki qardaş, bir bacı, biri balaca qardaş. Evin bir başçısın. Bəli, evin bir başçısı. Və belə. Bu da belə nə deməkdir? Görürsən, çətinə düşəndə yenə valideyni üst tuturuq ki, ay valideynimizə kömək elə, qızım incimə, üzr istəyirəm qabaqcadan. Biz valideynin sözünü eşitmirik, mənim də vaxtında
Mən bu yaşa gəlmişəm. 41 il ailəliyəm. Mən o gün 35 deyirəm. Halbuki yoldaşım dedi ki, 41 ilin biz ailəsiyik. Mən heç vaxt atamdan, anamdan heç vaxt kömək istəməmişəm. Çünki mən özüm istəyib getmişəmsə, özüm də o əzaba əziyyətə dözməliyəm. Sənə deyirlər ki, istəməz. Sənə deyirlər ki, çəkmək lazımdır. Sənə nə deyirlər? Deyirlər Vüsaldan ayrıl, gəlginən gəl yanımıza. Niyə getmirsən ki? Mən necə ayrılmışam, onun atası da zar məlum. Sənin heç uşağın yoxdur. Yox, yox, bir dənə. Mikrofona da. Dən Vüsaldan da yox, mənim ayrı uşağım. Harda qalırsınız bəs indi? Elə harda gəldi. Bə niyə belə həyat seçmisən ki sən? Peşman da deyiləm, yoldaşımla ailə qurduğuma zəhmət. Sağ olun, bir söz deyim. De. Yəni belə peşmançılıq burada elə bir şey yoxdur, insanıq. Yəni çətin bir vəziyyətdə indi düşmüşük. İndi yəqin ki, indi Allaha canım qurban, belə qalmayacağam. Çıxayım yəni bu vəziyyətdən. Sən bundan əvvəl nə qayırdın ki, nə iş görürdün? Fəhlə iş anıza. Başqa bir əlimdə bir işim yoxdur, ancaq belə fəhlə iş. İndi vəziyyətdən çıxıb nətər eləyəsən, nə arasın? İndi zöq şadda, indi nə bilim, zarmalım. İndi yəqin ki, indi belə qalmayar, daha yəqin. Bu ailəni tanıyanlar varsa mənə yazsın da, xayiş edirəm. Ha? Bir kət çox, Ağcabəddənsiniz siz? Bəli, mənim yoldaşım Mingəçevir. Ağcabəddinin Şənli kəndindən, sən də Mingəçevirirsən. Ha? Qardaşın bacın var mı sənin? Üç bacın. Üç bacının bir qardaşı sənsən, iki qardaşın bir bacısı da sənsən. Hər evdə bir damazlıq. Və ikiniz də ki... İndi atan qanan sağa istəyirsən kömək eləsinlər, yoxsa nətər? Sürük mənə atıflar. Mikrofona danış. Heçdə, məndən üçün evlədə elər evimə gəlmədə yana. İstəməyirsən. Niyə də? Nədir sənə? Səbəblərim bilmirəm. Üçüncü dəfə, sən nə inəmsən ki? Yəni üçüncü dəfə ailə qurmaqla evində oturub, rahat-rahat kimsə evində otura, onun qapısını gəlib döyələr, onunla evlənələr. Bax, belə adamlara heç kim heç nə deməz. Gələr qardaşından halallıq alar, gələr dədəsindən halallıq alar, gələr anasından halallıq alar. Bəlkə sən nə isə düz eləməmisən, sən bir danış görək, nə isə sənin başına vururlar ki, bunu səhv eləmisən. Mənim səhvim odur ki, sadəcə deyir ki, yəni birincidən alınmadı, ikincidən alınmadı, üçüncüdə getməyirdi. Mən də dedim ki, gedəndə nə olar ki, gedəndə? Bu ayraq üzünüzdən, alkaş deyil, narkoman deyil, oğru deyil, quldur deyil, bunun nə pisdir ki, güya? Varlı olsa ondan sonra, milyonder olsa... Pulu, imkanı olsa hə, başdan 30 durarsınız. Dəlsiniz ki, gəlin oturun stolun başından. Dəmi bu danışsın görüm nə deyir, hə? Yəni, nə olar ki, niyə həzm eləmişsin? Yəni, deyilər, imkanlı adama gedərdin. Mamam deyir, mən özüm biləm səni kimə vermək lazımdır. Dedim, mən səni oturum, səni kiməsə vermək gözləyim ki, sən mən kiməsə verəcəksən. Mən getmişəm də, pis deyil ki, 8 dənə ailə eləyəm. Vüsalın 8 dənə deyirlər ailəsi var. Yoxsa, hansınızı deyiblər, səhv deyiblər? Üzr istəyirəm, onun kim deyirsə, birinci zəng eləsin desin. İkinci də ki, Bakı olmur, Mingəçevir olmur, başqa bölgə olsun. Yəni, libo yerdə məni tanıyırlar. Aynur, bir də mikrofonu götür. Sən neçə dəfə ailəli olmuşsan? Mən üç dəfə, iki dəfə, üçüncü də yoldaşım. Zarmən. Aynur xanım, bir söz demək istəyirəm sizə, yəni, rəzit eləməyə. Bax, deyirsiniz, üç dəfə ailəli olmuşam da. Sonra deyirsiniz ki, anam... Yox, düzünü dəfə... de, Aynur. Yox, valla mən... Düzünü de, ailə qurduğun adamların adını mənə de. Biri Ramin olur. Mikrofona de. Biri Ramin olur, bir de Eşkin. Elşən, Ramin. Yox, Elşən, o Eşkin. Eşkin, Ramin. Onların ailəsi bilirdi, sən onlarla atası, anası razı idilər. Ramin ilə nişanlı oldum. Halıca yatıq valideynlərinə nişan qoydu, üzük. Belə qanlı idi. Mikrofona. Hə, nişan qoydu, zar məlum. Ondan sonra da qoşuldum, qaçdım ona, toyza dolundu. Niyə qoşulub qaçırdın ki? Nişanlı. Niyə ki? Nişanlı idi da, niyə qaçırdın ki? Nəhay idi, nə qaça qaçırdın? Nə bilim, indi apardı da, qaçırdı. Ona valideynlərim ki, narazıçılıq eləmədi. Sadəcə... Bizimlə səndə bağlı qalan qutu, içində olan əşya hər kəsi şoka salacaq. Aparıcı Zaur Baxşəliyev qutunu niyə açmadı? Onu tərəddüd edən səbəb. Qutu studiyada açılacaqmı? Mən Aslan gələ çağırıram bura, gəlsinlər.
Gəlin bura görməsin. Qubalı Hürriyyət ana gəlibdi, Zaurun yanına gəlibdi, oğlunun yanına gəlibdi. Gəl ürəyim, gəl ürəyim, gəl canım, gəl, gəl. Enurez kimi, CD qaçırmak gibi, belə deyildə bir problemi var. Və ona görə də mən dedim ki, valla mənim Rəşad Şolanım var da, mən kimə deyim? Dedim, mən ona deməliyəm. Etimadınız üçün, da... etibarınız üçün təşəkkür edirəm. Bu yaşlı qadınların 60%-ində bu problemlər görülə bilir. CD qaçırma problemi olur. Bəli, təəssüf ki... Xanımlar utanırlar müraciət eləməyə. Bəli, çünki deyir ki, bax deyir namaz qıla bilmirəm, dəst namazım pozulur tez-tez. Ona görə də bu xəstəliyi aradan qalxmasını istəyirəm ki, heç olmasa namazımı həm sağlamlığına qorusun, həm də namazını doğru dürüst qıla bilsin. İnşallah, təbii ki, bu problem həyat keyfiyyəti, quality of life dediyimiz həyat keyfiyyətin çox aşağı salır. Ona görə bu şeydən çəkinməmək lazımdır. Var olasın. Yaşlı qadınlarda sıx rastladığımız bir problemi var. Ya konservativ yolla və ya cərrahi yolla öz həllini tapır. Bütün xəstələrimə Allahdan şəfa diləyirəm və ümid edirəm ki, yaxın zamanda Hürriyyət anamızın da xəbərini, xoş xəbərini efirdə deyəcəyik. Hər şey yaxşı olacaq. Allah özü yardımcımız olsun. Davam edirik və mən bu arada onu söyləyim ki, dünən bax bu qutu bizim studiyamızda oldu. Və eyni zamanda bir ünvana getdik və həmin ünvanla bağlı da indi həmin adamı gətirmişik studiyamıza. Birazdan dəvət eləyəcəm bura, həmin insanı da burada görəcəksiniz. Aynur, nəsə... Yox, doğrudan da 3 dəfə ailə qurubdu. Bu 3-cü ailəsidir. Biri də deyir ki, ümumiyyətlə, ailəsi çox mərfətli adamdır. Qız nəsə ipə-sapa yatmır. İpə-sapa yatmır deyəndə Zahar müəllim. Mən ipə-sapa odur ki, mən anamla prinsipə ipə-sapa yatmıram. Bəli, niyə? Anama görə. Deyir, yoldaşınla ayrıl, uşağını gətir, alimət kəsir. Mən nə görə alimət kəsir, mən uşağıma atasız eləməliyəm ki? Aynur xanım, birinci, ikinci evliliyizdən ayrılanda, bəyək özü sadalcıda, onda valideynlərimizin münasibəti eyni qaydada mı qalmışdır sizə? Bəli, onların yanını deydim, qaydada qalırdı. Sadəcə qismətdir də, indi görmüşük birbirimizi. Aynur, sən neçə illik ananın üstündən nixət çəkirsən ki? Nətər oldu? Yoldaşın, ay qardaş, bu nətər olur? Bu yoldaş nətər belə daddanır, nətər belə matağa minir, nətər belə şirinə çevrilir, nətər belə oğula navata çevrilir? Mən yaşdaşdıran, gətirən, böyüdən valideynin üstündən xət çəkirsən. Mən anamın üstündə xət çəkmirəm, atam üstündə xət çəkmirəm, Ezar müəllim, onlar mənim üstündə xət çəkiblər. Bütün qohumlar, qonşular, hamı gəlir. Nətər oldu, anan niyə pıxı oldu bugünə qədər, yaxşıydı, niyə pis oldu ki? Ay Zahar müəllim, sizə qurban olaram, anam deyir ki, siz bu sualla ayrıl, deyir, gəl otur yanımda, getdim. Anandı da, anandı da, vaxtında niyə onu demirdin, bu sualı bax ona demirdin. Niyə onu da bax belə gizdin getdin ona, bilmədilər, xəbərlər olmadı. Demişdi, papiye demişdi. Nə demişdilər? Dedilər ki, elçi gəlsinlər ondan sonra. Gəlmədi? Elçi gəlmədilər, yox. Və niyə gəlmədi? Sadəcə mən özüm getdim. Niyə gəlmədi? Niyə getmədin, qardaş? Niyə elçi getmədin ki, bax, xalqın evinə belə nifaq düşdü. Atası, anası. Qardaş, bu qəribə bir şeydir. Həyatlarına bir dənə insan daxil olan kimi? Öyləm, evlən. Həyatlarına, hə?
peşman da döyürüm. Mikrofonu götür. Aynur Hanım. Mən peşman da döyürüm. Dindirəcəklə dindirəcəm, dindirməyəcəklə hiç dindirməcəm. Deməli ananın atan üstünə xaç çəkmək lazımdır. Ana atan üstünə xaç çəkmək, özar müəllim. Onlar mənim üstümə xaç çəkiblər. Hər şeydən ötürü elə bir qonşu bunu dedi, qohum bunu dedi, Hanım, o bunu dedi. Normal insani münasibətlərdən danışırıq burada. Sevgi münasibətlərdən danışırıqsa. Ay qardaş, sevgi var burada. Mən sevgi görmürəm burada. Vallahi sevgi görmürəm. Bir valideynlərim dedi ki, yalnız gəlirəm ay müəllim. Qardaşıma zəng eləyirəm bir köməklik istəyəndə deyir ki, mənim sən adım azım yoxdur. Anaya deyirəm ana. Niyə deyir? Çünki ana 20-sinə bilet almışam yerə. Ana deyir ana 20-sinə deyən bir dəqiqə sıxış eləyirəm. Ana deyir ki, ana 20-sinə bilet almışam. Ayın 14-ü zəng eləyirəm. Ayın 14-ü aeroportdadır, gedirəm. Hə sən çöldə də qalsan, çərdə də qalsan mənim maraqlı deyilsən. Amma digər tərəfdən deyirsiniz ki, deyirəm məni dünyaya gətirdin ay ana. Digər tərəfdən də deyirsiniz ki, baxın. Yazıq ana. Deyirsiniz ki, bir dənə bir söz demişdi ki, yazıq ana, aynur, yazıq ana, yazıq ana, can ana, can ana. Doğan da sən, əziyyət çəkən də sən, böyüdən də sən, qana düşən də sən, məni dünyaya gətirən, niyə gətirirsən? Biz iki qardaş bir bacı olmuş, tərifləmək olmasın. Biz Ağcavədi rayonunun şənli kəndi bilir ki, biz mədəni, mərfətli, ondan sonra əxlaqlı bir ailə olmuşuq. Sadəcə mən istədiyim oğlanam. Kimsə sənin əxlaqınla bağlı heç nə demir, ey Aynur. Söhbət ondan gedir ki, bax bu sənin atandır, anandır. Bunun qapısını döyməlidir də bir adam. Deməli də ta Salam əleyküm, atanın adı nədir? Əbülfət. Əbülfət, evdəsən? Sənin evdə bir qızın var, istəyirik onu oğlumuza ala. İstəyənlər oldu, ezar məli, mən özüm getmədim. Aynur xanım, bayaq deyilən məsələ də oydu. Baxın, bayaq özünüz dediniz ki, zar məm deyəndən sonra dediniz ki, kim? Mən dedim, dedi, elçi gəlsinlər. O da elçi gəlmədi, həmin zar məm dediyi məqam odur. Yəni bir halallıq olardı da, üçündə başın daşdan daşa. Sizin ayağınızın altında ölüm, halallıq deyəndə. Ailə qurmaq iyi bir işdir, hərə bir oğlana gedir. Gör kimdir kimdir. Ay kimsə nə deyir ki, ayıb eləmisən? Sadəcə mən sənə deyirəm, ayıb eləm. Ki, ay ana, bunun imkanı olsa. Mən şəxsən, övladım, bax mən sənə bir şey deyim. Övladım, mənim xeyir duam olmadan addım atarsa mən də qapımdan qoymaram içəri. Qoymaram içəri. Mən sənə zülüm çəkim. Mən öz adam özü özünü yox mən sizə bir şey deyim mən demirəm ha belədir elədir yox başa düşün məni mən köhnə fikirli adam deyiləm mən lap müasir düşünürəm ki uşaq hara istəsə gedib oxumalıdır kimə istəsə ailə də qurmalıdır amma mənim xeyir duam yoxdursa mən sənə zülüm çəkmişəm əziyyət çəkmişəm xaricdə olanda belə xaricilər belə gətirirlər ki türklər deyirlər ki gəl annəmin əlini öpməyə gedəlim xaricilər deyir ki ailəmlə səni tanışdırmağa aparıram Salam əleyküm, bu qapınla girməsin, tanış olmasın. Yəni demək istəyirəm ki, dünyanın ən inkişaf eləmiş ölkələrində belə dədə ilə, nənə ilə, ərə gedəcəyin adamı gətirib tanış edirlər. Mən bunun üçün də imkan lazım deyil. Sadəcə olaraq insani münasibətdən danışıram. Bəli, mənim böyük qardaşım evli oldu, 19 il evli oldu, uşağı olmadı, ayrıldı. Mən də deyirəm anada, bir qardaşımın evi dağılıb da, gəri ilə mən... qədər insanları sağaltdın, bizə təqdim elədin. Onlar hamısı məmnundular. Düşünürəm ki, həm Elməddin, Mürsəl, Nərmin, sonra Sürət, Fərhad, Ayan, Gülnaz, Naibə, Aygün, sonra Ağbəniz, Zümrüt, Nemət, Elnur və bunların hamısını eləyən Fərrux. Lay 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 lay, yaşa, var ol. Teşekkür ederim. Değerli patologumuz, değerli həkimimiz, əzizimiz, var olasan. Sən mənim bir sözümü heç vaxt iki eləmədin. Əsas oldu bəli. Sən, mən sənin qapına bax göndərdiyim bu siyahıda çox uşaqlar var ki, bəli. Bu uşaqların hamısını
sən sağlamlığına qovuşdurdun Fərux. Var ol. Mən sənə təşəkkür edirəm. Böyüklər asan. Uşağın müalicəsinə ümumiyyətlə dünya praktikasında çox sağ olun. Çox yəni həvəssizdir həkimlər, çünki əlavə təsirlərə görə, məsuliyyətə görə, amma şükür ki məcbur qalanda, məcbur qalmayanda biz də toxunmuruq. Həyatı göstəriş varsa, o hepatit ona zədə vurursa, sirroz elə bilərsə, şükür Allah ki başlamışıq. Sən başlansa sirroz yoxdur. Fərux varsa sirroz yoxdur. Təşəkkür edirəm. Vaxtında. Bu artıq bəli, vaxtında. Daha ölümcül vəziyyətdə gəlib yapışma, ay doktor qurban olun mənə ağa qaldır demək olmaz. Adam elə gəlmir həkimin yanına. Həkimin yanına elə getmirsən, həkimin yanına profilaktika üçün gelsən. Yüngül bir sızıltını burada hiss elədinsə, qaçırsan həkimin yanına. Sidiyində bir yüngül dəyişmənin rəngi hiss eləyirsənsə, qaçırsan həkimin yanına. Sizin sözünüzə dəstək, təzəlicə də eyni bir, indi hal-hazırda o xəstənin çıxışları çox ağırdır. Kompensasiya, yəni hətta ona belə çatmıyor. Eyni sözüdür ki, bəs siz daha ağırları sağlamısınız. Deyirəm ki, yəni bunu biraz vaxtında da, amma yenə şükür Allah, onda da nəticə alırıq. Yəni vaxtında daha gözəl. Üçünə qupon oldum, hoş. Çok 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 sağlıqlarına qovuşan insanlar. Buyurun zəhmət olmasa, əyləşin. Doktor, çox sağ olun. Yaşlı Əziz. Kimə oxşadırsınız bu adam? Əzizi hansı məşhura bənzətdilər? Birazdan təqdim eləyəcəm, diqqətlə baxırsınız, nələr baş veribdi? Bu şəxsin həmin müğənni ilə oxşarlığı varmı? Qaranlıq məqamların üstü, az sonra bizimlə səndə. Oxşarlığı var yoxsa yoxdur, amma hər halda bir şəxsin deməli, mən təhlükəli adamam. Mənə süd verəndən, mənə yemək verəndən, məni doğub dünyaya gətirəndən, məni bətnində gəzdirəndən, caz ola bilsiniz, deyin. Deyin. Yəni, bir dəfə, iki dəfə, yəni o qapıya mən əyək qoymuşam, sözünü açıqın deyim. Yəni, mən gedəndə bak, şey, ümumiyyətcə, yəni o valideyində, yəni övlada qarşı bir istək görməmişəm. Mən olan açığı deyirəm. Salməm, nədə görmüşsün onu? Deyirsiniz, getdim, o ailədə öz övladlarına qarşı, yəni Aynur xanıma qarşı bir istək görmədim.
İzzet görmedim. Neden hiss ediniz bunu? Neydi belə, belə bir şeydi. O belə müdrik insanlar kimi başını elə yerlədin ki, elə bir ki. Bir görək nədir o? Ona niyə elə qəddar olar? Vallahi mən açığı deyirəm. Nağarib, qəddar olub nağaribdir. Bizə deyə zar məlim. Mən neçə səfə zal evdə oturmuşam, çəkib qıraqda deyib ki, bunu nəyə gəlibdi, nə bilim nəyə gətirmisən, bu nə bilim oğrudur, banditdir. Mən birinci oğruğumu harada görüb? İkinci, şükür Allah, özüm-özümdən belə fəxr edirəm ki, Bakı zonasında yanı o insan yoxdur, o əhali yoxdur, o qardaş bacı yoxdur ki, mən görməz. Mən zulümdən halal çörəyimi qazanan bir insan olmuşam. Sən oğruq eləmsən? Ki, mən... Adımı belə qoyurlar, subut eləyin də, harada tutulmuşam, kimlə nə uğramışam, subut eləyin də, qardaş. Adamın dalından danışmasın. Tanışdırsın getmişdiniz, Misal Məlim. Bəli. Tanışdırsın getmişdiniz, əmin o ailəyə, dediniz, birini getdim iki dəfə. Dayı, üzr istəyirəm, yoldaşım oradaydı, dedim, mən deyilə, dedim, oraya gedim. Dayı, həmi şeylər ki, aynı Misal, atan anan var mı sənə? Bəli, bəli, var. Harada yaşayırlar? Mingəçevir şəhər. Onlar da səndən imtina eləyib. Misal, atası anası yazsın da mənə, xahiş eləm. Bilirsən, mən olanı deyirəm, yəni özüm burada danmağın nə adı var, biraz uşaqlıq elədim, qoşuldum avara uşaqlara. Yəni avara uşaqlara qoşulub nə vardın, neynədin? Biraz, belə heç bir şey... Oğurluq elədin də? Xeyr. Amma yazırlar mənə, bu saat mənə Instagrama, sosial mediyaya, WhatsApp'a yazırlar ki, oğurluq eləyib bu saat. Kimdən eləmişəm, gəlsin, göstərsin, adam da gəlsin, çıxın. Mən heç kimdən kimdən qaçmıram. Avara uşaqlara qoşulub neynədin? Yox, üzr istəyirəm, mən heç kimdən qaçmıram, zarı məllim. Misal, avara uşaqlara qoşulub neynədin? Belə qoşulurduq, nə bilim, gedib otində, butində, belə abrasılıq da. Yox, nədir onu dedi, yəni, nə var mısın? Nə tək ki, nə, zarı məllim, mən başa valla düşmürəm. Avara uşaq nə deyilir? Avara ilə küçə uşağıdır, o orada tində sigaret çəyib, nə bilim, burada get. Üzr istəyirəm, dönə-dönə böylərdən üzr istəyirəm, kart oyna. Belə də, belə abaratçılıq eləmişəm zarı mənim. Hansı yaş dövründən? Bəs indi yaxşı, Aynurun anasını niyə qınıyaq ki, onu deyir ki, avaraya gəlir. Bu yaş dövründən deyəndə 27-26 yaş belə. Hə? Bəs sənin ananı niyə qınıyırsan ki, bax, bunların hamısını işi deyir, havalanır adam, deyir, abalan, bəs deyir, elini üçü taxsandan yapsa. Həyatı boyun, mən özümə belə, yəni, mən genə deyirəm, yəni özüm-özümdən, mən yalan danışmaram, kimdə sözü bu, gəlsin stüdyaya, qardaş, mən işimdən qarşı. Siz harada tanış olun? Gəlsin özümə qarşılayırsın, ay Allah, insan verir. Ay, Füsal, harada tanış olmuşsunuz? Mən qabaq maşınım var idi, Ağzabədiyə dostum var idi, onları ilə belə gəliş eləyəndə ilə salon mələkə, yol qıra belə görmüşəm, bulaq başında. Harada salam əleyküm elədin ona? Belə bir iki dəfə gedib gəlmişəm, bulağın başında heç nə saxlamışam, nömrə zat tullamışam. Ay dədə, bulaq başında nömrə atmışam. Bəli, belə olub. Ay, Vüsal, yaxşı da. Zarmanım, olur mən demə sual verim qardaşa. Ay, yaxşı da, yekə oğlansan, indi bulaq başında gedib tanış olan qızlar mı var? Ay, bulaq başı indi o qədər safdı ki, ora toxum. Mikrofona. Artizana getmişdim, Moskvadan təzə gəlmişdi bizə, yox. Yoldaşım keçirdi, yəni məndən indi xoşu gəlibdi, mənə qızlarla getmişdim bula. İndi qızların içindən mənə xoşu gəlib, indi taytuşlarıma verib ki, yəni mənim o qıza xoşum gəlir, evlidir subay, bunlar da deyib ki, subaydı. Belə, yəni evlənib boşanıbdı, yəni subay hərlənir də, yəni uşaqlıq bir şey yox, yəni ailəli olub boşanıbdı. Belə, onun ona da aid. Neçə müddət tanıdınız bir-birinizi? Haradasa iki ay. İki aydan sonra dediniz ki, biz evlənməliyik, hə? Yox, mən Moskvaya getdim, gəldim ondan sonra. Getdim Moskvaya gəldi, Tuda-Suda biletimizi aldıq da iki başlı. Atam aldı, atam gəlmədi, anamla mən gəldim. Bir də böyük gəlinimiz gəldi, daha doğrusu üçümüz gəldik. Onda hələ böyük gəlinimiz boşanmamışdı qardaşım. İndi sizin istəyiniz nədir, atan gələ köçmək? İstəyim yanı... Nə oldu? Birinci, mən heç kimdənsə... Heç nə istəmirəm. İkinci də ki, zarım əlim, yəni bura gəlməkdə məqsədim olub ki, yəni insandır da, indi bugün üçün indi bir ay mı, para ay mı, on ay mı, nəsə bir çətinlik də düşmüşəm. Yəni bu vəziyyətdə belə qalası olum ki, yəni Allaha xatir, yəni mən dedim ki, məsləhətlə, ana evində oturardım, onlar da vallah belə eləyir. Sən öz ana evində deyirsən? Mən, onların ana sevdə. Bəli, bəli. Mən bir dənə o barədə mən köməklik, yəni elə bir yəni Allaha xatir olur, qardaş, belə. Bəs sən belə pis çıxmasın, arvad almışsan, evini aparmalısan, sən onun evinə getməlisən. Başa düşürüm da, icaza verin, bir kəlmə sözləyim. Mən o evdə, Mingəçevir, orada ev, öz evimizdə qeydiyyatda döyülüm. Mən oradan şotdan çıxmışam təmiz. Ay, şotdan çıxmışsan, oğulluqdan ki çıxmamışsan. Yəni, belə... Sən evin tək oğlusan, qardaş. Başa düşürüm. Tək oğlu, sən doğulanda bəlkə dədən 100 dənə qurban kəsib ki, ay Allah, oğul dünyaya gəldi.
mən başa düşdüm sizi. Yəni mən səhmi də Ona da qadirsən, ona da nail ola bilərsən, məndən ki zəif deyilsən. Niyə deyirsən, bax o sözün mənə o qədər pis təsirə ki, getsin anasının yanında qalsın, niyə qalmalıdır? Sənin kimi onun, bizə ən məxsus da ki, bəyə özünü dedin ki, bizim bir övladımız var.
En azından o evladı, yani cücüz satmışsa bak gelsin o. Verin dövlət sığınacağına. O uşaq yazıqdı. Vallahi billah, mən sənə görə deyirəm. O uşaq yazıqdı. Öz... Bir yaşlı Fariz kişi, övladları tərəfindən küçülərə atılan ata. Məndən intihar edin. İsti ocağında yaşaya bilməyən ahıl. Fariz kişi az sonra bizimlə səndə olacaq və hər şeyi özü danışacaq. Biz davam edəcəm mən. Sözün açığı burada bir nitqim tutuldu. İnsan ata ata bir övladın həyatında bir nurdur. Nurdur. Ata bir övladın qürurudur. Ata bir övladın qamətidir. Ata bir övladın qəhrəmanıdır. Ata bir övladın vuran əlidir. Danışan dilidir. Arxasıdır. Dayağıdır. Atasız boyun bükülər, qamət əylər. İnsan özünü tək hiss edər, tənha hiss edər. Yazıq olarsan atasız. Ata bir dağdır insan üçün, qanan üçün, anlayan üçün, sevən üçün. Ata başqa bir dünyadır. Verin onun səsini. Bax, orada bir kəlmə söz deyir. Verin zəhmət olmasın. 61 yaşlı Fariz kişi, övladları tərəfindən küçülərə atılan ata. Məndən intihar edin. Mən eləmirəm. İsti ocağında yaşaya bilməyən ahıl. Fariz kişi az sonra bizimlə səndə olacaq və hər şeyi özü danışacaq. Thank you.
Biz devam edeceğiz. Ben burada hem elə atasız, indi de anasız kalan bir bacı kardeş var. Onların hayatında benim çok büyük, bizimle senin, benim de çok büyük rolum ve zahmetim var. Bugün ben Nowruz'u niye çağırdım? Çünkü Nowruz zahmetkeş bir insandır. Fəhləli eləyir və belində çox ağrıları var. Anaya söz vermişdim. Mən sənə nə vaxt söz vermişəmsə tutmuşam. Bir sözümü tuta bilmirəm, o da ananın tapılmağı. Ümid eləyirəm ki, o da bir gün bir yerdən çıxar inşallah. Və elə ona görə də gəlin doktorumuzu qarşılayaq. Sənə görə dəvət eləmişəm. Zaur Ramixanov, bizim neyrocərrahımız. Xoş gəldiniz doktor. Necəsiz doktor? Salam, mənə vaxtınız xeyir olsun. Həmişə yaxşı olasınız, həmişə var olasınız. Mən buradan Kəpəz Hospitala təşəkkürümü bildirirəm. Və Kəpəz Hospitalın neyrocərrahı Zaur Ramixanova təşəkkürümü bildirirəm. Nə vaxt bizim məhz neuroloji, belə daha doğrusu neyrocərrahlıq problemlərimiz olur. Bel yırtıqlarıdır, beyin şişləridir, beyin qanamalarıdır, beyin törəmələridir, bel fəqərə sürüşmələridir, fəqərə arası disk yırtıqlarıdır. Sonra en qədər bu xəstəlik var, mən heç adını bilmədim. Hələ bir onunu mən saydım, bəlkə mindən çoxdur, bəlkə bilmirəm nə qədərdir. Mindən də çox xəstəlik var ki, hamısının çarəsini bax bu kişidə, Zaur Ramixanov da, mənim dəyərli neyrocərrahım da. Əli Yüngül neyrocərrah da. Neyrocərrah olmaq hər oğlun işi deyil, bu falçılıq deyil. Bu sizə deyim, filfilo eləməklə deyil. Bu əməliyyatın sonrası var. Hə, əməliyyata girdim və bundan sonrası fəsadları var, ağırlaşmaları var. Maşallah olsun, şükürlər olsun ki, təbii ki elə bir həkim mənə göstərə bilməzsiniz ki, onun hansısa bir problemi olmasın. Mümkün deyil. Həkimlik fəaliyyəti belə bir şeydir ki, sən təcrübədə öyrənirsən hər şeyi. Amma statistikalar var. Şükürlər olsun ki, Zaur Ramixanovun, o neyrocərrahiyyənin bir statistikası var da, yəni beynəlxalq statistika var ki, o statistikada ölüm sayı nə qədər ola bilər, nələr ola bilər, əlillik sayı nə qədər ola bilər, dərəcəsi nə qədər ola bilər. Bax, bizim qaynar xəttimizə də yazırlar, yanına getmişik, yəni çox insanlar doğrudan da sənin əlindən xeyir tapıblar və indi Nowruzumuzu sənə təhvil vermək istəyirik, doktor. Tamam. Nowruz bəy mənim yanıma gəlməyib, onun dərdi nədir bilmirəm. Nowruz desin də dərdini. Şikayətlərini bilmək istəyərdim. Mən elə bir... Oturanda qalxmaq istəyirəm, qalxanda da oturmaq istəyirəm. Öcə tənbəllikdir səndə ki, qardaş. Oturanda qalxmaq istəyirəm, qalxanda da oturmaq istəyirəm. Belimin bu tilsümüyündən yəni ağrım çoxdur. Tamam, adətən... Bu cür şikayətləri olan xəstələr... Deyə, oturanda qalxa bilmirəm, qalxanda da otura bilmirəm. Ağrılar. Bu cür xəstələr ümumiyyətlə qalxmağa meyli göstərmirlər, çünki qalxanda ağrıları şiddətlə... Nədən olur o, belə genel olaraq? Adətən bu cür şikayətlər, indi mən yenə də danışacağım, adətən bu cür şikayətlər fəqərə sürüşməsinə aid olan bir şikayətlər. Aha, yəni o fəqərə sürüşməsi nədir? Fəqərə arası diskin sürüşməsinə aid, o başqa bir xəstəlikdir. O disk sürüşməsi başqadır, amma fəqərənin sürüşməsi başqadır. Göstərin görək. Mən indi bel ağrılarından qısa olaraq danışmaq istəyirəm. Bel ağrı kifayət qədər yayılmış bir xəstəlikdir. Amma elə o da bel ağrısıdır. Əslində xəstəlik deyil. Bu hər hansı bir xəstəliyin, altda yatan xəstəliyin sadəcə bir əlamətidir. Simptomudur da, əlamətidir. Əgər fikir versəniz, onurğa ətrafı əzəlləri var. Onurğa ətrafı əzəllər bel ağrının ən çox səbəbi olan bir strukturlardır. Yəni, belə deyim, bel ağrıların 85% hallarda səbəbi məhz əzəllərdir. Bu cür bu xəstəliyə miyazit deyirlər. Adətən soyuqlamadan sonra baş verir və yaxud da insanlar nəsə yöntəmsiz... Qəfil hərəkətlər olanda. İl arasında belim sərpdi deyirlər. Və baxın, burada böyük əzəllər var. Bu qırmızılar əzəllərdir. Əzəllər. Böyük əzəllərdə miyazit baş verəndə xəstələr deyirlər ki, çox geniş sahədə, xüsusən kürəyim ağrıyır, nəfəs alanda şiddətlənir. Amma növbətini verin, əgər balaca bir yerdə ağrılar varsa, bu daha dərində yatan əzəllərdə olan problemlərdir. Yəni, ağrı bütün nahiyyəni əhatə eləyirsə, bu problem deyil də, yəni bu miyazitlə bağlı ola bilər. Yox, əgər bir nöqtədən başlayırsa və hər yerə ağrı verirsə və yaxud da ki, bir nöqtədə genel olaraq bir yerdədirsə, deməli, burada artıq
İçeride nəsə bir problem var? İçeridədir və onu diqqətlə araşdırmaq lazımdır. İkinci səbəb disk yırtığıdır. Baxın, disk yırtığı nədir? Fəqərarası nüvənin həlqədən çıxmasına disk yırtığı deyirlər. Və bu da sinirimizdir. Və sinirə baskı edir. Həmən. Əlimi qoymağa qorxuram, deyirəm pis yerə düşər, sonra lazımdır. Bəli, qoy əlim çəkim oradan, sən göstər günə. Disk yırtığının fərqləndirici xüsusiyyəti, ayağı ötürən ağrılar. Aha. Əgər ayağa ötürən ağrılar varsa... Əlinə ötürən ağrılar varmı? Hətta... Ayağıma vururdu ağrı. Adətən bir tərəfli olur. Qardaşınan... İki tərəfli olanda fəqərə sürüşməsi. Ayağı tutulur. Ayağında tutulmaq. Hər ikisi yoxsa bir dənə. İkisi də o fəqərə sürüşmə. O daha ağır bir diaqnozdur. Üçüncü səbəb... Yol gedəndə ancaq istəyirəm ki, belə diyanam, özümə gələndim. Bel ağrıların üçüncü səbəbi fəqərə sınığıdır. Baxın, əgər insanların yüksəklikdən yıxılma nəticəsində baş verir adətən, cavanlarda. Amma yaşlı insanlarda, xüsusən menopauzda olan yaşlı qadınlarda fəqərələr çox kövrək olur, yumşaq olur və onların öz çəkisi, bədən çəkisi bəs eləyir ki, o sınsın. Sınsın. Növbəti səbəb fasiyyə sindromudur. Onurğada bu cür oynaqlar var. Burada bir iltihab və yaxud da duzlaşma baş verir. Buna fasiyyə sindrom deyirlər. Fasiyyə sindromun bundan əvvəlkini qaytarın zəhmət olmasa. Fərqləndirici xüsusiyyəti nədir? Bu cür ağrılar, fasiyyə sindromunda olan ağrılar adətən günün birinci yarısında baş verir. Və insanlar deyilir ki, mən sanki kilitlənmişəm. Amma hərəkət etdikdə o ağrılar keçir. Buna fasiyyə sindrom deyirlər. Növbətini verin zəhmət olmasa. Bu qardaşa çox güman ki, fəqərə sürüşməsidir. Budur. Fəqərə sürüşməsi budur. Bəli, daha ağır bir diaqnozdur. Bu ilikdir. Onurğa beyni. Və baxın, fəqərə sürüşməsində nələr baş verir? Normalda belə olmalıdır. Fəqərə sürüşəndə bütün sinirlərin hamısı sıxılır ayaqlara. İki ayağa. Onda yoxlayaq da nə olur? Bir ayağa ötürülür. Fəqərə sürüşməsində hər iki. Deməli, onda fəqərə sürüşməsi ola bilər. Onda nə vaxt yoxlayırıq Noruzu? Sabah gəlsin, biz onu MRT-dən keçirdək. Allah köməyin olsun. Kəpəzim sağ olsun. Var olasınız. Doktor, əyləşin zəhmət olmasa. Çox sağ olun. Elə bu arada Kəpəz Hospitala təşəkkürümü bildirirəm. Elə neurocərrahını deyim sizə. Bax, Zaur Ramixanov. Fəqər arası diz sürüşmələridir. Zauru niyə görə mən çox istəyirəm? Mən Zaurun əməliyyatlarının hamısında iştirak eləmişəm, əksəriyyətində. Və onun necə həssaslıqla çalışdığının şahidi olmuşam. Yəni, orada xüsusi öz aparatları var ki, məsələn, sinirə toxunmaq mümkün deyil. Onun əməliyyatdan sonra hər hansı bir fəsadın olması problemi mümkün deyil. Çünki aparatlarla dəqiq olaraq orada əməliyyatlar gedir. Neurocərrahiyyə deyəndə hamıda bir qorxu var. Ay, mən gedim fəqir. Doktor, bir dənə dərman yaz keçsin, cəhənnəm ağrımdır, ebi yox, dözərəm deyirsiniz. Amma bu dözməklərin axırı gətirir, elə bir fəsada çıxara bilər ki, siz doğrudan da heç yerinizdən qalxa bilməzsiniz. Ona görə vaxtında üstünə düşmək lazımdır. 055-990-0088 Nərgiz klinikasından isə biz Məlahət xanımın Məlahət balzamları var, gelləri var, saç tökülməsinə qarşı. Yəni, saçınız tökülürsə, səpkilər, sebariyalar, qaşınmalar varsa, alopesiya varsa, kəpək varsa, Məlahət balzamdan istifadə eləyəcəksiniz. Məlahət balzamı həqiqətən də çox xeyirlidir, keçərlidir. İstifadə eləyin, özünüzdə nəticəsini görəcəksiniz. 051-388-7070 Rəhim Atəş Fizioterapiya və Rehabilitasiya Mərkəzi. Əgər əməliyyat neurocərrahlıq deyilsə, o deyir ki, qardaş, sən getməlisən fizioterapiya. Və fizioterapiya ilə siz əzələ spazmınızdır, əzələdə, məsələn, müəyyən problemlər var ki, onu əməliyyatla yox, mütləq fizioterapiya ilə aradan qaldırmaq lazımdır. Və yaxud da ki, əməliyyatdan sonra fizioterapiyalar olur, və yaxud da ki, hər hansı bir avtomobil qəzası keçirirsiniz, böyük bir əməliyyat keçirmişsiniz, mütləq fizioterapiya lazımdır, rehabilitasiya lazımdır. Rehabilitasiya çox böyük bir elmdir və böyük bir sahədir. O sahənin A-sından Z-sinə qədər bilən Rəhmə xanım Atəş var. 070-400-0100 telefon nömrələrdə və referansım, mənim dəyərli referansım, gözəl referansım, güvəndiyim referansım, o referansım ki, illərdir mənlə bərabər çalışırlar, eşq olsun referansıma deyirəm. Referansım Tovuz'a gəlir və Tovuz'dakı referansda kimlər olacaqdır? Ayın 19-unda kimlər olacaq? Bax,
terapevt olacak, urolog androlog olacak, ginekolog olacak, pediatr olacak, uşak ginekologu olacak, alergolog olacak ve nevrolog da olacak. Bütün bunların hamısı oktyabrın 19'unda aziz Tovuzlular ve Tovuz etrafı rayonlarda yaşayan insanlar. 060-600-0033. Qeyd eləyin, zəng eləyin, gedin. Ve kısa bir aradan sonra biz devam eləyəcəyik. Ve bu aksakalı küçədə Buraxan imtina edən. Səndən imtina elədilər də, hə aksakal? İmtina elədilər səndən. Qızdan, oğlandan, oğlundan. Ne oldu size? Ne baş verdi? Olur da, hayatdır. Hərlik doktora benim o kadar hürmetim, o kadar mühabbetim, o kadar sevgim var ki, valla... Teşekkür ederim. Valla. İşim düşüb ona göre demirim, hakikaten. Her vaxtıca da okumuşam size de, ona da. Ümumiyyətlə, bütün hekimlere, hakikaten Zaur, kurban olum seni, oğlumun da adı Zaur'dur. Mən çok fikir veririm, çünkü siz özünüzü de seçmezsiniz. Teşekkür ederim. Fərrux! Fərrux Nağıyev gəlir! Maşallah! Maşallah! Bir zəngim kifayət eləyir. Sağ olsun Funda Mərkəz, Funda Tibb Mərkəzi. Ömür boyu başımızı uca elədi. Analizlər pulsuz, müayinələr pulsuz, müalicələr pulsuz. Hamısı pulsuz. Səhv deyirəm, denən zar səhv deyirsən. Ne olur? O kadar ben razı kaldım. Yaxından denen dana. Zaur oğlum. O kadar razı kaldım. Ben hiç özümü hiss etmedim ki, həkimin yanına gitmişim, heyecanlı olacağım. Cəmilə xanım da immun müraciət eləmişdi aslında. Heç bir diagnoz yok. Sadəcə narahatçılığla bağlı ki. Ne tapdın? Hə, müayinə elədi. Yəni o halsız, deyək ki, iş qabiliyyətinin zəifləməsi, depresiv durum. Yəni çox qəlbət ki, hepatiti var. Hepatit C-yə yoluxma var. Yağlanma da var. Cavablarımız var orada. İndi görürük, ha. Əlavə müayinələrimiz olacaq, virusun əkilməsi olacaq. Mən bir əlifba virus olsa bir dənə Fərruxu tanıyıram. Allah səni var eləsin. Təşəkkür edirəm. Var olasan doktorum, təşəkkür edirik. Cəmilə xanımı da sizə. Göydə Allahı, yerdə iki oğlumu tutub gəlmişəm. Can, narahat olma Günan əzizim. Göz yaşlarına boğulan Eldar. Sən sevirsən onu. Hə, valla sevir. Can. O, həyat yoldaşı nəzakəti studiya çağırdı. Nəzakət, Eldarın səsinə hay verəcəkmi? Bəs nəzakətin cavabı nə olacaq? Bu sevginin sonu nə ilə bitəcək? Az sonra bizimlə səndə. Mən buradan səslənirəm. Sənin yoldaşın məni polislə hədələyir. Məkim. Ay. Nə olub kuzum? Nə olub sən? Bir görün mənə mikrofon. Nə olub sənə? Sənin oğlun yanında deyil? Xeyr. Hardadır bəs? Mənim oğlum 12 yaşında. Nal məlim bir gəlib aparmışdılar, mərkədə yatızdırmışdılar, bir il yarım orada yatıbdı oğlum. Oradan çıxandan sonra, bir aydır çıxıb mənim oğlum oradan. Yenə banditlər uşağımın başının üstünü kəsiblər, imkan vermirlər uşağım evə gəlsin. Həkimlər aparıram, həkimlər deyir ki, uşağımın geriləməsi var 2 il. Uşağıma pul verirlər, uşağıma oruçluq elətdirirlər, ne edirəm bilmirəm. Uşağım kimlər? Videonu atmışsan bizə? Bəli. Həmin o adamdır, dediyin adamdır. Bəli, onlar da var. Ver görüm onu ekrana. Ver görək.
bu bir saniye səbirli ol. Mən oğlumu istəyirəm, sizdən rahatsız edirəm. Səbirli ol görə. Nailgil götürmüşlər o uşağı düzəltməyə. Bu oğlan kimdir? Bunu sən çəkmisən? Adı Emildi oğlanın. Mən oğlumun telefonundan götürmüşəm onu. Göstərin, xanım çəkib deyir ki, bəlkə elə deyil, mən bilmirəm. Xanım gətirib ki, bu adam mənim oğlumu aparır, içki içdirir. Bəli, bəli. Bax bu Emil mərkəzə getməmişdən qabaq da bu uşağımın həyatındaydı. Bu elətdirir mənim oğluma. Niyə? Nə səbəbə? Narkomandı onun özü, zar məlim. Görmürsünüz o nə vəziyyətdə adamdır. Pul verir oğluma. 2 gün gedir 60-70 manatla gəlir evə. Mən oğlumun hər ehtiyacını qarşılayıram. Nə üçün verirsən onu? Pulu niyə verirsən onu? Hiç gördürürsə uşağı, ağzını da bağlatdırıblar. Heç nə danışmır evladım mənə. Mən onun hər ehtiyacını qarşılayıram. Ana kimi ona qayğımı göstərirəm. Bax bu xanımın evladı. Görürsünüz nə vəziyyətdə tapır evladını. Mən istəmirəm o fəsəviyyə gəlsin, çıxsın. 13 yaşında uşaq içir, içkili vəziyyətdə evə gəlir. Bəli, içizdirirlər, günlərən evə gəlmir. 13 yaşında uşağa necə içki içizdirirlər? Kim içizdirir bunu? İçizdirirlər, bax orada da videoda da görürsünüz. Pivənin birini öz qarşısına qoyub, biri də mənim evladımın qarşısına qoyub. Baxım hələ o videoya, bir dənə baxaq, bu şoxdur. Bundan niyə məşğul olmurlar ki, mən başa düşə bilmirəm. Bundan siz müraciət eləmisinizmi polisə? İnansız polisə gedirəm, gel bir ərizə yaz, get tapılandan sonra gel bir ərizə yaz. Ərizə yaz yox, bax bu vəziyyəti polisə təqdim eləmişsiniz ki, mənim 12 yaşım, nahaq yerə sən gərək birinci polisə müraciət eləyəsən, polisə vermək lazımdır. Mən birinci polislərimizə müraciət elədim. Nail, əzizim, sənin oğlunu asıllıqdan əziyyət, 13 yaşında uşaq asıllıqdan əziyyət çəkir. Təsəvvür eləyə bilirsiniz. 13 yaşında bir uşaq asıllıqdan əziyyət çəkir və onu aparıb Nail yerləşdirdi ora. Və o da orada düzəlmədi. Düzəldi, uşaq orada olanda normal olur. Bayra çıxandı, istəyir qaçsın, onda bir siz nə eləyirlər? Uşağın əlinə pul verirlər. Bu adam eləyir? O adam eləyir. Siz nə bilirsiniz bu adam eləyir? Bu adamı doğrudan da iddiam eləyirsiniz bəlkə? Bu pivə onun qarşısında da var, uşağımın da qarşısında var. Bu videonu kim çəkibdi? O video mənim oğlumun telefonundan götürmüşəm. Hətta uşağı öyrədirlər ki, telefonunu koda sal. Telefonu koda sal, telefonu heç kimə vermə. Sən eşitmirsən mi o sözləri ona deyəndə ki, telefonu koda sal? Çünki elə uyğunlaşmalar olur ki, yəni mən görürəm ki, həqiqətən uşağım öyrədirilir. Mən bura gəlib gedəndən 2 gündür uşağımın əlinə pul vermirlər. Gəlir bir günə mənə deyir ki, ana, nömrəmi dəyişdir mənim. Mən nömrəmi dəyişdirə bilərəm. Mənim yaşım çatır, nömrəni dəyişdirəm. Dil öyrədirlər. İnanın Allahımıza, Zahir müəllim, çox pis vəziyyətdəyəm. Mən yəni oğlumu istəyirəm, oğlumun sağlamlığını istəyirəm. Xahiş edirəm, mənə köməklik göstərəsiniz. Kimlə? Tamam, əyləş Svetlana, əyləş burada. Əyləş burada. Bu şəxs kimdirsə bizdən əlaqə saxlaya bilərmi? Tanıyanlar varmı bu şəxsi? Mən hələ də inana bilmirəm, məndən incimə ginən. Mənə bir video gətirmisən, bəlkə bu məqsədli çəkilibdir. Bəlkə bu adamı kimsə rüsva eləmək istəyir. Bununla bağlı hüquq mühafizə orqanlarına mütləq şəkildə ərzənə müraciət olunmalıydı. Bu adamı sən tanıyırsan? Bəli, mən onu tanıyıram. Hardan tanıyırsan? Ülvi elə mərkəzə getməmişdən, əvvəlkə 12 yaşındakı hardan tanıyırsan onu? Bu oğlanın adı Emildi. Hardan tanıyırsan? Ondan danışıqlarını eşitmişəm, 12 yaşında olanda Ülvi. Gəl filan yerə, gəl səni filan yerdə gözləyirəm. O danışıqlar hamısını mən eşitmişəm. Xanım, bu videonu kim çəkib bəs? Video mənim öz oğlumun telefonunda var. Oğlunuz onu çəkib yoxsa? Oturublar belə qarşılıqlı piyev içdikləri yerdə, çəkib o videonu. Deməli, 12 yaşında da bu adamdan şübhələnirdin ki, bu adam qurşandırıb. Bəli, 12 yaşında o onun həyatındaydı. Zahir bəy, bununla bağlı... Oğlunun telefonunda bundan başqa videolar var? Başqa səslər də var oğlumun telefonunda. Nə səslərdir? Gəl filan yerə, filan kəsin qanını tökək. O qədər deyək, filan kəsin qanı töküldü. Götürmüşsən o səsləri? Bəzi səsləri götürmüşəm. Axırıncı dəfə də Zahir müəllim. Oğluma deyirəm ki, bu yol sənin deyil. Mənə deyir ki, ana, getmə verilişə. Ayıbdır, istəmirəm. Deyirəm, bəs sən məni bu mərtəbiyə çatdırmısan. Da Zahir əmi sənə neyəcək orada? Mən xahiş eləyəcəm, sənə gözəl həkimlər versinlər, müayinə eləsinlər. Həkimlər aparmışam, Zahir müəllim. Deyirlər ki, bu uşaq əqlindən 2 il geriləməsi var. Da 2 il geriləməsi olardı, uşaq 12-11 yaşından asıllıqdan əziyyət çəkib. Və onu da mümkündür təlimlə korreksiya eləmək, o mümkündür. Yəni 2 il geri, 11 yaşı deyil. Bu adam 11 yaşından içki aldı, əcisidir. O uşaq deyil, asıllıq var, əqli inkişaf geliyor. Asıllıq var. O uşaq orada yatıbdır, biz bu uşağın qərar verə bilmirik də
bunun əqlində gerilənməsi var və yaxud da ki bununla bağlı müalicə məsələsi. Bəs bundan həmin adamlar necə istifadə edirlər ki, belə gətirirlər onu? Sən polisə nə haqq deməmsən? Sənin birinci səhvin odur ki, sən polisə verməlidin. Sən bu videonu da birinci polisə göndərməlidin, polisə təqdim eləməlidin, polislə getməlidin. Bu adam polisi tap, polis bu adamı tapmalıydı, ortaya çıxartmalıydı, sübuta yetirməlidi. Bilirsən, hüquqlarınızı bilin. Polis varsa, polisə müraciət eləmək lazımdır, əzizim. Zahir müəllim, 3 gün evə gəlmədi. Mən xahiş edirəm, bu adamı tanıyanlar mənə yazsınlar. Bu adamı tanıyanlar mənə yazsınlar. Hal-hazırda Farizin oğlu ilə qızı ortaya çıxdı. Ha? Onları görəcəyik biz, narahat olmayın. Onları görəcəyik. Aynur'un anası danışmaq istəyir. Nə oldu? Nə oldu? Bu doğrudan da dəhşətli bir hadisədir. 13 yaşlı bir uşaq narkotikə qurşalın. Faciə deyilmi? Mən evlat böyüdürəm. Mənim arxam yoxdur. Mən oğluma gözümü dikmişəm. Oğlum böyəcək, mənə arxam yoxdulacaq. Həqiqətən də faciədir. Mənim 2 dənə də evladım var. Yaşlı Zahir müəllim, orada 2 yaş gerilmə olsa belə, yenə də 11 yaşlı, yenə də bu asıllıq sayılır yəni. 11 yaşında bir uşaq 12 yaşından bugünə qədər 14 yaşı var mı indi? Xeyr, hələ 14 yaşının içindədir, 13 tamamlamışdır. 13 yaşında bir uşaq asıllıqdan, narkotik asıllığından əziyyət çəkir. Bununla bağlı hüquq mühafizə orqanlarına müraciət olunsa, o adamın şəxsiyyətdə müəyyən olunacaqdır və lazım bilinərsə, müalicə müəssisələrinə də yerləşdiriləcəkdir. Bu problem deyil xanım, mütləq şəkildə... 3 gün xanım gəlmədi evə, Ülvi, 3 gün evə gəlmədi. Mən 102-ni yığdım, o da verdilər bizi, hansı ki bizə polislər hansı baxırsa onlara verdilər bizi. Mən bunu yığıram polisi, deyirəm ki, bəs də mənim oğluma itkin düşübdü. Deyir, gəl ərzə ver. Ərzə verməlisiniz, təbii ki, polis özü araşdıra bilməz ki, sizin ərzəviz əsasında araşdırılmalıdır. Bəli, ərzəni verirəm, yenidən uşaq tapılmasına deyirlər ki, bəli, ərzəni deyir, gəl götür, uşaq tapılıbdır. Bəs elə olur da? Yox, uşaq öz başına gəlir də, istəyəndə gəlir Zal müəllim. İndi yaxşı, bəs polis buna neynəsin, yaxşı, istəyəndə gəlir. Mən polisin əlizini yumuram. Yəni, ərzəni vermirsən, polis gəlib tapana qədər uşaq gəlib evə çıxır, adam da deyir, gəl ərzəni götürdü, uşaq tapılıbdır. Axtarış davam edir axorda, ərzəni götürməlisən ki, yəni bu adam tapıldı, ərzə götürülməlidir. Yəni burada sənin balanı bu vəziyyətə, sənin hansı boşluğundan istifadə edib uşağını bu vəziyyətə gətiriblər? Niyə bu uşaq sənin himayəndə... İçki çizdirirlər Zahir müəllim. Sənin uşağın niyə görə sənin yanından gedib içkiyə qurşanıbdır? Bunu mənədir. Zahir müəllim, mən özüm işləyirəm. Mən keçən ildə bu söhbətlər olmuşdur. Ərin yoldaşın anı. Yoldaşım Aləzad da qurmayıb, öz atası ilə, anası ilə yaşayır. Bax, xanım, görürsünüz, burada bir boşluq var. Bu boşluqdan da istifadə edə bilərdi. Heç olmasa verərdi, yoldaşının yanında böyüyərdi. Zahir müəllim, bağışlayın məni. Atanı da eşitmir bu uşaq, ananı da eşitmir. Bilmir də ki, uçuruma gedir. Yoxsa nədən başladı bu uşaq içməyə? Bax, xanım, proses bu gün başlamayıb ki, 2-3 günün prosesi deyil axı. 13 yaşında bir uşaq necə içə bilər? Necə narkotik çəkə bilər? Dünyanın harasıdır? Nədən danışırıq biz burada? 13 yaşında bir uşaq narkotik asıllığından əziyyət çəkir. Xanım, neçə vaxtdır belədir? Neçə vaxtdır deyirsiniz belədir? Faciə deyil bu. 11 yaşından. 11 yaşından, 3 ildə proses gedir. İl yarım, il yarım. Xanım, 10-11 yaş biz sizlə demək. Mərkəzdə yatdı, oradan çıxdı, yaxşı idi. Mərkəzə də rəhbərlərə deyirəm, deyirəm, Ülvi nətər aparır orada özünü. Deyir ki, Ülvi burada çox yaxşıdır. Mərkəz neynəsin ki, çıxan kimi nanəcibə rast gəlir? Bəli, yenə də uşağımın qabağında. Çıxan kimi qapazlayırlar, aparırlar, təzdənən onun boşluğu var axı. Bəli, boşluğu, bəs onu deyirlər. Boşluğu var, o boşluğuna istifadə edirlər, çizdirirlər. Əlinə pul verirlər. Çimdirirlər ki, bu uşaqları bəlkə ona nəsə satdırırlar. Mən heç nə bilmirəm, Zahir müəllim, hər şey ola bilər. Çünki o yaşda uşaqlardan istifadə edirlər də belə şeylərdə. İşte gəl, Zahir müəllim, görürsünüz, 3 ildir bu proses, deməli, uzun müddətli prosesdir də. Burada boşluq olub ilkin başlanğıcda. O boşluqdan istifadə olunma münasibətlərdə, indi isə davam edir. Və işte 3 il müddətində. Deməli, burada səbəblər, alt səbəblər olub da, boşluqlar olub. Və hal-hazırda Fariz kişinin övladları ortaya çıxıb, mənə o qaynar xətti gətirin zəhmət olmasa, WhatsApp-ı, planşeti gətirin mənə. Nələr baş verib, ümumiyyətlə nələr baş verib, nələr olub. Mən istəyirəm ki, o videoda gördüyümüz adamı tanıyanlar varsa bizlə əlaqə saxlasınlar, xahiş edirəm. Mütləq əlaqə saxlayın. Görək, bu doğrudan mı? Mən tanımıram bu insanı. Bu xanım deyir ki, mənim oğlumu
narkotika, içkiye, pibeye, ne bileyim spirtli içkilere aldı eden insan bu insandı deyir. Ona pul veren insan bu insandı deyir. Svetlana deyir. Ben demirəm. Ben tanımıram. Ben bilmirəm. Eğer belədirsə qoy bizlə danışsın. Yox, eğer belə deyilsə yenə də fikirlərini səsləndirsin bizə. Farizin qızıyam. Məni qoşun efirəm. Niyə gəlmirsiniz atanızın yanına Farizin qızı? Gəlin də. Çətindir bura gəlmək. Və Türkmenistan'dan olan həmin o insan. Farizin qızı, qızın yazdı. Gəl efirə də qızım. Gəl burada. Gəl yanımıza. Aliyə gəl. Gəl görək atan niyə bu vəziyyətdədir. Nəzakət mənə deyirsən ki, mən sizə polisə verəcəm. Mənim şəkilimi verirsiniz. Mən sənin şəkilini əvvələ verməmişəm. Axtaranda sənin şəkilini vermişik. Zəng eləyəndən sonra o şəkili götürmüşəm sənin öz istəyinlə. Sənin yoldaşın əl çəkmir ki, mən nəzakəti istəyirəm geri qayıtsın. Mən ona nə deyim? Mən ona nə deyim? Nə deyim mən bu insana? Zahir bəy, bu məsələdə axtarışla bağlı, mən də efirdə idim. Axtarışla bağlı verildi efirə. Bəli, efirə çıxdı. Və yoldaşının təkidinə, yoldaşının xahişi ilə, təkidinə, sənin ixtiyarın var. Axtarışla bağlı verildi ki, heç ümumiyyətlə bilinmirdi. Ümumiyyətlə bilinmirdi. Xanım ölkəni tərk eləyib, ölkədədir, hardadır. Yoldaşı da məlumat verdi ki, bizə xanımın harda olması ilə bağlı məlumatım yoxdur. Sonuncu dəfə rəfiqələrindən məlumat almışam. Belə olubmu? Və ona görə də biz onu axtarışla bağlı qısa müddətli efirə verildi. Sonra bəli, qısa reklamlardan sonra buradayıq. Reklamlardan həmən sonra Günay efirə qoşulacaq və İlham öldürüldüyü gün baş verənlərlə bağlı Günayın o gün bizə danışdıqları danışdıqlarına fikir səsləndirən insanlar olacaq. Və İlhamın anasının da deyəcəkləri var. Qısa bir aradan sonra. Alo, hal-hazırda telefon xəttində Günay olacaq. Nişanlısı gözünün qarşısında və binanın blokunun həyətində öldürülən Günaydan söhbət gedir, İlhamdan söhbət gedir. Günay, eşidirsiniz məni? Bəli, eşidirəm. Ha, Günay, siz dünən danışdınız bir neçə fikirlər. Burada indi o qarşı tərəfin sizə deyiləsi sözlər var, Xuraman xanım var. Bax, İlham sizin blokunuzun həyətinizi də öldürüldü də, qətlə yetirildi. Aha, xeyr, tək dünən... mənim blokumun qarşısı deyil, belə deyim sizə. Birinci və ikinci binanın ara yolunda olubdu bu hadisə, tam dəqiqliyi ilə orada olubdu. Günay, dünən mənə belə bir şey söylədilər ki, güya siz hüzur yerinə gəlmişsiniz və hüzur yerində... Bəli, mən hüzur yerinə keçmişəm. Hüzur yerinə bəli. Qulaq asın mənim sualıma. Siz demişsiniz ki, İlhamın telefonunu axtarmışsınız. Mən İlhamın telefonunu niyə axtarmışam, indi sizə bunu deyim. Bəli, deyirlər. İlhamla bizim bir yerdə olan şəkil, mən hətta orada dedim, əgər bir yerdə olan şəkillərim sizdə də olsa, mənə də verərsiniz, mən saxlayacağım. Mən günü bugün hələ də hər şeyi saxlamışam. Bizim 2 ildir elçiliyimiz olmuşdu, ayrılmışdıq, 2 il yarım idi. Yəni biz ayrılmış olsaq belə yenə də danışıqlar arada bir belə olsa qalırdı. Günay, sən dünən Günay, bir dənə icazə verdin. Sən İlhamın cənazəsi yerdə olala, İlhamın telefonu nə ixtiyarla axtarmısan? Xeyr, mən deyirdim ki, orada xeyr, bir dənə Diyanın qışqırmadan danışır. Danışıram, səsini kəs deyəsiniz mənə, təbii ki, bilməzsiniz. Mən sizi dinləyirəm. O, bu da, o hadisələr çox baş veribdir. Niyə imenini sən İlhamı çəkmirsən? Niyə başqa baş verən hadisələri çəkmirsən? Mən başqa bir hadisədə çəkmişəm. Mən başqa bir hadisədə çəkmişəm. Mən danışıram. Səsinə gəl. Sən dünən danışmısan. Dünən sən danışmısan, biz dinləmişik. İndi sən dinlə bizi. Sən dinlə bizi. Dinləyirəm mən. Sən dinlə. Sən niyə qobuda o hadisələrin heç birini çəkmədin? İmenin çəkmişəm. Hamı çəkdin. Bunlar, bundan başqa sən da bir hadisə mən çəkmişdim. Sən TikTokda canlıda sənə sual verildi ki, sən Nihatla bir yerdəsən, sən dedin hə. Hayır. Sənə hayır, də sual, orada sənə də yazdılar ki, sən İlhamı necə çevirdin sən? Nihat o Nihat sən deyil. Sən İlhamı necə çevirdin sən Nihatla bir yerdəydin? Sən hayır, yalan danışırsınız. Burada siz məni belə ittiham edə bilməzsiniz. Mən də sənə orada siz burada belə sözlər yazdım, edə bilməzsiniz. Mənim Nihatla heç bir əlaqəm yoxdur. Bir dəqiqə zəhmət olmasa sən danışa bilərəm. Nihatla səsini kəs. Bəli, əlbəttə ki, məni kəs səsini. Bir saniyə. Görməyən bir insan. Səsini kəs.
Bir saniye gelin, gelin, bir saniye gelin. Siz buradasınız ama hanım telefonda da. Gelin biz onu bir dinleyelim. Zahir, bir tane xahiş edirəm. Bak o ilhamı vuran oğlan, bak bize gelip danışıqlar. O günahı sevirmiş, günahın dalına düşürmüş. Günahın dalına düşürmüş, günahı zayn gelirmiş ilhama ki. Yalnız danışmayın. İlhama sen gelirmiş ki, ilhama. Beni narahat edirsin. Günay, koyun fikirlerini, Günay, koyun fikirlerini desin. Yalan sonra danışırlar Hasan Bellin. Beni böyle bir şeyle iddiam olmuram. Sıfakat bir gün bu şeyin üstü açılanda hak karşısında beni zor sormaya olacaklar. Yok, yani gelin, onlar desin tutarsın sonra onların yalan olduğunu siz seslendirin de deyin fikirlerinizi. Ben de sizi yakışı tanıyıram. Ben de sizi çok yakışı tanıyıram. Siz bununla neçencisiniz? Günay, Günay sen gelirmiş. Bir saniye, koy görün ne diyorum. Siz bununla neçencisiniz? Ne? Ne çancısı verdi ki mene karşı böyle yalanlar, ittihamlar olmur. Ben hiç Nihad'ı tanımıram. Olabilir ki bizim grup şahımlar söz düşüp orada gətiyən hiç mən Nihad kimdi? Onun üzünü rengi belə bilmem. Günay, öyle sağ sual verirler ki İlham'ın dostu Nihad senin neyindi? Dünən də Xaliqə xanım efirdə deyir ki, Günay deyir ki, mənim adım niyə çəkib? Belə olmayıbdır. Mən dedim ki, mən deməmişəm elə. Mən elə söz deməmişəm. Sən mənə dedin ki, ATV mənə zəng vurubdu. Sen ben adını mene zek vurup dememişim. Dedi. Ben öyle bir şey dedim. Sen indi yalan danışırsan. Sen yalan dedin. Çok yalan çıkırsın. O ne? Çok yalan çıkırsın. O ne? Ben onu, ben sizi de işte bilmirəm, onu da işte bilmirəm. Bilmirəm kim ne danışır. Zahmet olmasa ben danışa bilərəm. Ben Xaliqə xanım deyir ki, Günay deyir ki, Günay, Günay, Günay. Benim adım niye çekilib? Ben bu sözü dememişim. Ben dedim ki, mənə bu videonu attılar. Mən hətta zəng məndə durur. Əgər çıxara bilirsiniz. Sizde. Ben getirim Xaliqə xanımla benim danışığımı da çıxarın. Benim için problem değil. Sadece ben dedim ki orada dedim mənə videonu atıblar. Orada benim adımı çekirsiniz. Yaxşı edirsiniz, çekirsiniz. Normal olarak adımı çekməlisiniz. Çünkü sizin övladınız rəhmətə gedib düzeləmişsiniz adımı çekirsiniz. Ama deyir ki Günay ilə Nihat dayanmadan. Ay kız onunla danışmıyor. Zahmetim o dönem deyir ki mən İlhamla karmışlıq sevgili deyildi. Hemen günü danışmışıq. Hemen günü danışan günü niyə İlhamın başına bu iş gəlibdi? Niye? O xeyr, mən indi belə deyim sizə. Həmin günü İlham şəhərdə olubdu. Nihatla Günay. Günay, siz həmin gün İlhamla, Günay, həmin gün İlhamla danışmışdınız. Günay, İlhamı şəhərdə danışdım. Nə barədə? 3 saat əvvəl, 3 saat əvvəl. Onlar mən eşidim. İlham o qədər zəng vurubdu. İlhamın zaryatkası qutarıb, İlhamın dostu. Xeyr, yalan deyirlər. Dostu da şahiddir. Şahidçi bunu bağlaya bilərsiniz. Dostu iç gün olub birincisi. Ola şəhərdə iç gün. Nə bildin, yanlarında idi? Nə bildin ki, mən ona neçə dəfə zəng vurmuşam? Nə bildin, işgiliydi? Yanlarında elbette ki mənə onu sağ olduğumu eset edip atmışlar karşılığında içki var idi. Ne olar icazə verin mən eşidim mi o kızı sonra siz danışın da xahiş edirəm. Qoy görək nə deyir. Buyurun Günay. Zaur müəllim. Zaur müəllim mənim telefonumda zənglərə də açılıb baxılıb məndən İlhama 2 dəfə zəng gəlib. İlhamdan da mənə 2 dəfə zəng gəlib. Bu axırıncı zəngimiz 22-12-də olubdu. O zaman da biz nə danışmışıq? Aramızda kiçik bir problem olmuştu. Demişdi ki, gəlim 10 dəqiqə danışaq. Dedim, xeyr, gecdi. Dedi, onda sabah gələcəm danışaq. Mən də dedim ki, bəli, gələrsən danışarıq. Amma səbəb oldu. Ondan sonra, 22-12-dən sonra, nə məndən İlhama bir zəng gedib, nə İlhamdan mənə bir zəng gəlib. Mən İlham bir də hadisə olan moment, onun adı çəkildiyi moment, İlhama dayanmadan yığmışam ki, bəlkə birdən bir ümid o olmaz, başqa adam olar. Ya mən dönəndə bunları dedim. Mənim Nihat, mən Məzahir heç tanımam, Məzahir məndən balacadır, mən orada heç o insanı görmürəm, görməmişəm də neçə illərdir, mən orada qalıram, oranı heç mən çox insanı tanımıram, Nihat'ı desəz, mən Nihat'ın heç üzünü rəngim belə bilmirəm, ifadələrində də deyiblər, mən ifadəmdə demişəm, mən o insanları tanımıram. Videonu çəkmək səbəbimdə mən neçə dəfə açıqlama vermişəm. Mənim telefonuma da baxılıbdır. Faktlarla mən danışıram. Mən qarşı bir halı çəkirdim. İndi Günay, sizcə yaxşı. Burada məhz bax hadisələr ona görə belə dolaşıq gəlir ki, mən də bilmirəm, qaranlıqdır mənə də görə ki, məsələn bax Nihat sizlə danışır. Təxminən 22 onda danışmayır. Qətiyyən Nihat məndən heç nə danışmayır. Nihat demirəm, üzr istəyirəm. İlham, İlham. İlham sizlə danışır. 22-12 deyirsiniz də 10-12-yə qədər. Son danışığımız son danışığımız onda. Hadisə nə zaman baş verdi? Hadisə bildiyim qədərindən 5-dən 6-sına keçən gecə 00:50-00 1-mi belə bir şeydə mi olubdu? Yəni üstündən təxminən 2 saat keçəndən sonra 3 saat, üstündən 3 saat keçdi. 3 saat keçəndən sonra həmin məhəllədə sizə yaxın olan, evinizə yaxın olan məhəllədə bu adam qətlə yetirilir. Aha, indi mən belə də deyim sizə, onlar mən
bildiğim kadar kafede olublar. İndi size bir şey deyim Zaur müəllim. Allah var, məntiq var. Mən bu cinayette bir elim olsaydı. Yok, estağfurullah. Mən bunu söyləmirəm. Günay, baxın. Gəlin qarışdırmayaq. Mən bunu söyləmirəm ki sizin cinayət əliniz var. Bir dənə zəhmət olmasa mən bunu ola bilər ki, məsələn, bəlkə heç siz bilmədən bir qız uşağısınız. Ola bilər sizi bir neçə adam istəyə bilər. Bəlkə onların öz arasında mübahisə ola bilər. Yox, xeyr, o insanlar məni tanımır axı. Mən də heç o insanları tanımıram. İndi sizə belə deyim Zaur müəllim. Belə bir şeydə mənim əlim olsaydı, mənim video çəkdiyimi heç kim bilmir. Mən sizcə həmin günün sabahısı videonu Fərid bəyə mən videonu verərdim ki, bunu ailəsinə məhzat olmalıdır. Mən özüm prokurorluğa, videonu mən özüm prokurorluğa da vermişəm. Bu da fakt olaraq var. Mən elə bir şey etsəydim, əksinə bu videonu vermək yerinə gizlədərdim, səhv mi deyirəm? Əgər buna danışılırsa, zəhmət olmasa mənim üstümə düşülmək yerinə orada kameralar var. Kameralar açılardır. Niyəsə həmişə işləyən kameralar? Gəlin, əslində o videoda, məsələn, əslində Günayın bir sözünə mən nəyə görə razıyam? Çünki o videonu Günay sizə təqdim etməyə də bilər. Dostuna atıbdı, o da təsadüfdən öz dostuna atıb, elə yayılıb. Aşağı düşerdi. Biz Günay'a sual verirler ki sen İlham'ı necə sevirdin ki sen onu telefonla çekirdin, sen aşağı düşmürdün. Dedi ki mən ondan dedi ki olduğunu deyirəm bilməmişəm. Mən aciz onun dostuna belə zəng vuranda onun dostu dedi ki İlham burada deyil. Kuxunada yemək yerdim. Bak Günay dedi. Mən kuxunada yemək yerdim. Onu mənim anamla bacım çəkib. Bak Günay o söz dedi. İndi də deyir ki mən çəkmişəm. Anam bacım. Bir dəqiqə. Sən dedi. Mənim anamın bacım Günay dedi. Zahar müəllim, xaric edirəm video yayılsın, İlhamın işində kimin əli var, hamısı tutulsun, hamısı çəkilsin. Baxın, mən düşünürəm ki, mən bir saniyə özür istəyirəm Günay, baxın, Günay bir saniyə gözləyin, Günay bir saniyə gözləyin, əvvəla... Mən bilmirəm həmin günü hansı söhbətlər gedib orada, Günayla İlham nə danışıblar, Nihatla İlham... Zahar müəllim bunu. Bəli, bəli, bunu siz deyirsiniz də, yəni mən orada olmamışam axı, mən bilmirəm siz nə danışmışsınız. Əlbəttə ki, Zahar müəllim, indi sizə bir şey deyim. Yəni, məntiqlə fikirləşəndə siz mənə... Mən yemək yeməmişəm, həmin moment, mən həmişə də bu şəkildə danışmışam. Bax, həmin videonun lad dostuna atılması, kiməsə də atılması o deməkdir ki, məsələn, o silə bilər də telefonundan. Əlbəttə ki, mən azar müəllim, o bilməyik ki, bizim əlimizə düşəcək video. O elə adam atıbdı ki, mən o insanı öldürdüm. Kimə atmısan, Günay, sənin videonu kimə atıbdı? Fərid bəyə, mən təbii ki, Fəridə həmin günüsü dedim ki, Fərid, mən də sual verdim ki, Fərid bəyə. Oradan kimi də zar müəllim, Fərid deyirdi ki, videonu sil, onlara dostlarına atıldı, heylə yayılıqdı video. O bizə videonu atmayıbdı. Günay mənim ömrəmi bilirdi. İlhamı eşitdi, mənə niyə zəhmət? İkiniz də danışırsınız. Qoymur da, onu görsən. O budur. Zahar müəllim, o budur. Mən bir dəqiqə danışa bilərəm. O budur. Zahar müəllim, Fərdə də Nihadın əmrisi xaricdən bizə zəhv vurub. Deyir ki, mənim qardaşım oğlunun adını niyə çəkirsiniz? Mən Nihadın adını niyə çəkməməliyəm? Mən gedib kimin adını çəkməliyəm? Mənim oğlumu şəhərdən Günayla Nihat gətirdikdir. Mən kimin adını çəkməliyəm? Mən kimdən şübhələnməliyəm? Mən dünən Günayın özünə də dedim ki, mən səndən Nihatdan şübhələnmişəm. Sənin anan vaxtında mənə dedi ki, biz qanımızı yerdə qoymayacaq. Sonra da sənin qızı, sən mənim oğluma zəhv edin. Necə qanımızı yerdə qoymayacaq? Nişanı qaytarandan sonra. Nişanı siz qaytarmışsınız. Hə, biz qaytardıq. Günayla İlham. Xeyr, mən ona da Zahar müəllimə bir dənə danışa bilərəm. İcazə verin. Yox, yalan danışır Zahar müəllim. O başına ayağa yalandı. İndi görə nişan qaytarması ilə. Sizin nişanı İlhamgilin anası gil qaytarıblar. Danışın bir dəqiqə. Dedilər ki, güya mənim xalam, onların oğulları tutulanmamıdır. Güya mənim xalam deyib ki, biz nişanı verdiyimizə peşmanıq, Günayın əlsin qaytarmışıq. Xaliqə xanım da dedi ki, sənin xalam belə söz deyibsə, mən bir də o qapıya gəlməyəcəm. Oğlum da sən alsın, mənim o adı oğlum yox. Dedim, yaxşı. Oğluna dedim, nəsə deyirsiniz, dedi, yox. Sonra İlham, xalamla Xaliqə xanım danışanda sonra, İlhamla mən İlhama dedim ki, gəl əşyaları götür, gətirdiklərinizi götür. O da qaytdı, dedi ki, gəlmirəm, bir az saxla, gəlib götürmək istəmirdi. Sonra da mən zəng elədim, Sən mənim aldıqlarımı verdin, İlhamın aldıqlarımı vermədin. İlham səni blokadırdı, anamla yığırdı. Mən İlhama gəl götür deyirdim, İlham gəlib götürmürdü. Mən İlhamın aldıqlarını nəyəcəydim ki, güya?
Yani siz siz düşünürsünüz ki, siz niye düşünürsünüz ki Günay Nihat'la birleşip onu davet edip onu öldürmek için? Zarmelim, hamsi ay, üstüne ay, düşür. Ay Zarmelim, ben üstüne düşür değil. Zarmelim, hamsi üstüne düşür ona göre. Hayır, hayır, ben indi size bir şey deyim Zarmelim, ben bu hayatta benim əzizimi belə biri öldü. Zarmelim, ben danışabilirim, bu hayatta benim əzizimi belə kimsə, öz gözümün ışığında kimsə öldürsə, ben o insanı heç vaxt öldürmərəm, nə də öldürməyə qalxışmaram. Çünki ben hayatımın nəinki 15 ilim, 1 ilim belə azadlığından məhrum yaşamaq istəmərəm. Buna görə də mən heç kimə, heç bir pislik eləmək istəmərəm. Mən indi bunu deyim sizə. Məndə günah olsaydı, mən həmən gün Fərid dedim ki, Fərid buranın kameraları işləyir, dedim, yox deyil, necə ola bilər ki, həmişə buranın kameraları işləyirdi, indi işləmir. Zəhmət olmasa o kameralar açsın, dedi, yoxdur. Mən də ona demişdim ki, həmən gün elə, məndə video var, mən qarşıdakı binadakı qadının qışqırığını çəkirdim, yenə də baxılsın, görsün nəsə var, Fərid atdım, Fərid də atmaya, dedim, al. Fərid atdım videonu, mən Fərid sildim, həmişə Fərid bəy də qoşula bilər səs deyə, Fərid bəy də Fərid ailəsinə İlhamın yaxın dostu apardı polisə və ailəsinə verdi və mən prokurorluğa gedəndə orada dedim ki, videonu mən çəkmişəm, hətta mən telefonumu da verdim. Telefonumdan zənglərə də baxıldı, videoya da baxıldı, mən hər şeyi atdım. Məndə nəsə bir günah olsa, mən bu dərəcə rahatçılığına verməzdim. Axtarışa qalsa, ona qalsa axtarılsın ki, oranın kameraları niyə işləmir. Həmən gün mən müştəri işləmişəm, hər şey faktla durur mənim, həmən gün işlədiyim müştəri mən, bilə bax, mən yıxaram ki. Bax, o elə şeylər danışır, mən istəyirəm ondan bir sual verəm ona, amma sizin sözünüzdən mən eşidə bilmirəm de, lütfən. Yox, yalan deyil, dinləyək deyək ki, yalan deyirsən, dinləyək deyək ki, düz deyirsən. Yox, mən başa düşürəm. Mən bu saat su qədər şəffafam, Allahın qarşısındadır, mənim istəyim rahatdır. Heç vaxt, bəli, heç vaxt Allah haqqına haqqa verməz, ən böyük haqq sahibi də odur. Axır əvvəl hər şey Günay, yox, Günay, mən sizdən, Günay, insanlar, Günay, bu məsələ bitdikdən sonra qanunun qabağında cavab verəcək. Günay, sizin neçə yaşınız var? Mənim 22 zar müəllim. 22. Valideynlərinizlə bir yerdə yaşayırsınız? Əlbəttə ki. Aydındır. Valideynləriniz, deməli, burada situasiya ona görə belə gərgindir ki, indi siz İlhamla nə danışmışsınız, biz bilmirik, siz deyirsiniz də bunu. İndi İlham sağ olsaydı, Allah rəhmət eləsin qəni-qəni, əgər sağ olsaydı, deyərdi ki, yox, mən ondan bunu yox, bunu danışmışam. Bunu siz bilirsiniz. Yəni, məhz həmin gün, axşam saatlarında, 22-10-15 radələrində sizin sonuncu danışığınız olduğuna görə, üstündən 3 saat keçəndən sonra İlhamın məhz həmin o yaxın ərazidə qətlə yetirilmə valideynlərdə haqlı bir, yəni özlərinə görə haqlı bir şübhə yaradır ki, nətər oldu, mənim oğlum bundan, bu qızla danışdı və bu qızla danışandan sonra da gəldi həmin yaxında olan məhlədə dünyasını dəyişdi. Yəni, söhbət bundan gedir. İlham bəy, buyurun. Bəli, bəli, eşidirəm. Zar bəy, İlham həmişə birinci binanın altında kafe var, həmişə orada dostları ilə otururdu. Hər zaman orada o oturubdu, həmişə oturubdu. Birinci binanın və beşinci binanın altında kafe olur, hər zaman orada oturubdu. İndi deyirlər ki, güya mən səbəbkar olmuşam. Mən hətta İlham rəhmətə gedəndən 5 gün sonra öyrəndim ki, bizim hərimiz 2 il yarımdır ki, qayıtmışdı İlham rəhmətə gedəndə. Mən öyrəndim ki, İlham rəhmətə gedəndən 5 gün sonra öyrəndim ki, İlham yaşasaydı, onun 2 gün sonra nişanlıymış. Mənim heç bundan belə xəbərim yox idi. Bizim son bir ay tamamilə əlaqəmiz kəsilmişdi. Zahar müəllim, o hər şeyi də bilirdi. Mən dünən Günayın özünə də dedim. Dedim, Günay, bax, bunlar hamısı üst-üstə gəlir. Mən demək, əlbəttə ki, mən sənə dedim də, hamısı üst-üstə gəlir, dedim, mən sənə Nihatdan şübhələnirəm. Mən Günayın özünə də dedim, dedim, mən heç kimlə gizləmirəm. Bax, hamısı bu sözləri deyə, burada deyirəm. Nihat həmin situasiyada var idi, həmin hadisədə var idi. Mən ümumiyyətcə Nihadı tanımıram, Zahar müəllim. Mən Nihat çağırıb aparıb. Zahar müəllim, İlhamın yanında Nihad olubdu. Yəni orada olub Nihat, orada olub da onu öldürən adam. Məzahirin atası, birisi oğlu, atası. Bir də dayısı. Olar videoya, mən üzr istəyirəm. Olar o videonun bir görüntülərini gətirək ekrana. Anasının yanında baxmasaz. Yox, baxıram Zahar müəllim. Baxırsınız. Baxırım. Zahar müəllim, indi sizə belə bir şey deyim. Günay, sən studiyamıza gələ bilərsən, heç üzünü göstərmərik biz sənin. Belə deyim de mən sizə. Mən söz verirəm, mən sənin üzünü göstərməyəcəm. Onun üzü bütün gün TikTok'da da niyə göstərmişsən? Onlar gələsən. Hayır, onun sizə heç bir aidiyyatı yoxdur, bu mənim şəxsi qərarımdır, şəxsi qərarımdır. Heç kim mənim həyatım qarışa bilər. Günay, mən xahiş eləsəm, siz sabah bura gələ bilərsinizmi? Zor müəllim. Xahiş eləyirəm sizdən.
Təşəkkür edirəm sizə. Lütfən sabahlarım gəlin. Sabah elə yerində o videonu göstərək, yerində də danışaq. Həm də bir müzakirələrimiz getsin. Ətraflı şəkildə buradadır.